Bakıdakı müqəddəs Mürdaşıyan Zənənlər kilsəsində Vətən müharibəsi şəhidlərinin anı mərasimi keçirildi. Saat 12:00-da şəhidlərin ruhu bir dəqiqəlik sükutla yad edildi. Arxiyerey Aleksandr Şeyin və kilsənin baş keşişi Leonid Miltıxın iştirakı ilə keçirilən mərasimdə dini ayinlər icra edildi və şəhidlərin ruhuna dualar oxundu. Rus Pravoslav kilsəsi Bakı Azərbaycan eparxiyasının arxiyepiskopu Aleksandr Şeyin jurnalistlərə açıqlamasında bildirdi ki, qoy onların xatirələri daim qəlblərimizdə yaşasın. Bu müharibə Azərbaycan tarixində təkcə 2-ci Qarabağ müharibəsi kimi deyil, vətən müharibəsi kimi qalacaq. Tanrıya şükürlər olsun ki, öz istəyimizə nail olduq. Həm Ali Baş Komandana, həm də cəsur ordumuza minnətdarıq. Qarabağ Azərbaycandır deyimi artıq xüsusi salamlama növünə çevrilib. Bu, Azərbaycan xalqının igidliyinə xəbər verir. Bizim necə böyük ölkə başçımızın olmasını göstərir. Qarabağın yenidən Azərbaycanın tərkibinə qaytarılmasını bayram edərkən, biz torpaqların azad olması uğrunda canlarından keçənləri, şəhidləri də unutmuruq. Hər kəs öz həyatını vətən uğrunda can vermək gücündə deyil. Halbuki, onların bütün həyatları irəlidə olsa da, onlar Azərbaycanın xoşbəxtliyini hər şeydən üstün tutdular. Onların çoxu müharibəyə könüllü gedərək həyatlarını gələcək nəsillər üçün qurban verdilər. Bugün biz minnətdarlıq hissi ilə həmin şəxsləri anırıq. Bakıdakı müqəddəs Bakirə Məryəmin məsum hamiləli katolik kilsəsində də vətən müharibəsi şəhidlərinin anı mərasimi keçirildi. Azərbaycanda katolik kilsəsinin apostol prefekturasının ordinarisi Vladimir Fekeytənin iştirakı ilə keçirilən mərasimdə din ayinlər icra edilib. Şəhidlərin ruhuna dualar oxunub. Qarabağda vətən müharibəsində ölkəmizin ərazi bütövlüyü uğrunda həlak olanların xatirəsi anılır. Biz bunu kədərlə qeyd edirik. Lakin burada həm də bizim torpaqlarda sülhü təmin etmək üçün həyatından keçənlərə minnətdarlıq hissi də var. Bugün dini inancından asılı olmayaraq, bütün dindarlar həlak olanların ruhuna və yaralananların tezliklə sağalması üçün dualar etmişik. Bu bir daha onu göstərdi ki, müxtəlif inanca və milliyyətə məxsus insanlar birləşə bilər. Qeyd edək ki, vətən müharibəsində silahlı qüvvələrimizin 2783 nəfər hərbi qulluqçusu şəhid olub. 100 nəfərdən artıq hərbi qulluqçumuz isə itkin düşüb. Hazırda 1245 nəfər hərbi qulluqçumuzun tibb müəssisələrində müalicəsi davam edir.